harca 20-22 gündür taxıl biçini başlanılıb. Arpanın biçini yekunlaşdırmışıq. 50 sentnerdən yuxarı mən məhsul götürdüm. Dövlət kömək eləyir, dəstək olur, subsidiya verir. Hər şey eləyir ki, ək, yaxşı məhsul götürür. Yaxşı, bol məhsul sat, pul qazan, güzəranın yaxşılaşdır. Məhsulumuz boldur, yaxşıdır. İndi taxılı vaxtında və ikisiz yığmaq üçün, yanığından qorumaq üçün ayıq sayıq olmaq lazımdır. Allah bərəkət versin, əla məhsulumuz var. Göyçərəndə 12.342 hektar sahədə faizli taxıl əkinləri aparılmışdır. İyun ayın 1-dən taxıl biçinə start verilib. Yəni 12.342 hektarın 6.200 hektarın buğda təşkil edir, 6.142 hektar isə arpa sahəsidir. Bugünə kimi 1931 hektar sahədə biçin aparılmış, hal-hazırda sahələrdə 42 kombayn biçinlə məşğuldur.